Havalar ısındıqca Yasaman rayonundakı Yeni Meşə park sakinlərin əsas istirahət yerinə çevrilib. Parkda əhalinin asudə vaxtını keçirməsi üçün bütün şərait yaradılıb. Aktiv istirahəti sevənlər üçün əyləncə zonaları, müxtəlif idman qurğuları, uşaq meydançası, söhbətkahlar quraşdırılıb. Oturacaqlar qoyulub. Axşam saatlarında, istirahət günlərində parka gələn sakinlərin sayı daha da artır. Onlar parkdakı istirahət körşələrini toplaşır, pikniklər təşkil edir. Ərazidəki ictimai yaşayış obyektlərində müxtəlif xidmətlər də göstərilir. Parkın əsas xüsusiyyətlərindən biri də ərazinin meşə tipli olmasıdır. Bu, paytaxtın ekoloji vəziyyətinin yaxşılaşdırılmasına da müsbət təsir edir.